Xankəndi polisi şəhər ərazisində silahlı şəxsi saxlayıb. Tikinti şirkətlərinin birində usta köməkçisi işləyən Xocavənd rayon sakini Əmrah Haqverdiyev şübhəli şəxs qismində saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə şəxsi axtarış zamanı onun üzərindən sandıqçasında 8 ədəd patron olan Makarov tipli tapança və həmin tapançaya aid əlavə 16 ədəd patron götürülüb. Onun şəhər ərazisində ayrı-ayrı tikililərdə əvvəlcədən gizlədərək saxladığı 1 ədəd AK-74 markalı avtomat silah, 6 ədəd patron darağı, 273 ədəd müxtəlif çaplı patron, müvəqqəti yaşadığı evdən 3 ədəd süngü bıçaq da aşkar olunaraq götürülüb. Faktla bağlı şəhər polis şöbəsində Əmrah Haqverdiyev barəsində Cinayət Məcəlləsinin qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və ya gəzdirmə maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.